Salam, axşamınız xeyir. Kanal 13 izləyiciləri. Bu gün gəlmişəm Saryan rayonundayam. WhatsApp-a gələn çoxsaylı mesajlar əsasında gəlmişik ailəyə baş çəkməyə. Salam. Əsas probleminiz nədir? Problemim odur ki, körpəmə kömək eləsinlər. 5 aydır, 6 ayla təzə girib, 15 günlük girib. Mon problemi odur ki, bağırsağında mikrob var. Başında əmgəyi tez bitişib, həkimlər daha yaxşı bilir ki, təzir yaradı, uşağı saxlamaq olmur. Yəni, bağırsağında qəbizliyə əmələ gəlir, yəni o hamısı mikrobla da əlaqədərdir. Yəni, mənim gücüm çatmır ki, bunu bir daha aparım xəstəxanaya. Malicə elətdirəm. Yəni, uşaq bu evdə qalır, bu soruqda? Bəli, bu evdə də nəhayran etər ilə, bitərinə indirir. Başqa yolumuz yoxdur axı, qaz var. Kəndir özündə qaz var, amma bizdə imkan yoxdur ki, mən o qazı yandırım, istifadə edeyim. Evdə, yəni, ailədə işləyən var mı? Xeyr, işləyən heç kimim yoxdur, işləmək yerim, evi yerim yoxdur. Heç bir yerdən qazanc yerim yoxdur, xeyr. Burada dərmanlar görürəm, uşağındır dərmanlar? Bəli, bəli, hamısı uşağındır. Uşaq nə qədər xəstəxanada yatırdı. Alınıb dərmanları? İndi gücümü çatanı almışıq, gücü çatmayanları saxlayırıq qalır da, belə də. İmkanımı çatmır da, gücümü çatmır ola. Ona görə məcburuq belə çək. Kanal 13-ün izləyicilərinə burdan seslənirəm. Bu ailəyə kömək olsunlar. Uşağın dərmanlarına, uşağın müalicəsinə yardım olsunlar. Azərbaycan xalqından kömək istəyirəm. Bu ailəyə kömək olsunlar.